Hər vaxtınız xeyir, hörmətli izləyicilər. Tarix Hasan İzahda kanalında sizi xoş gördük. Bu günləri mən Samir Bəşirli sizə 20 may 2023-cü il tarix suallarının izahı ilə tanış edəcəm. Əvvəlcə mövzuya keçməmişdən qabaq onu bildirim ki, əgər hələ də kanala abunə olmamısınızsa, belə videoların davamının gəlməsi üçün kanala abunə olun. Like düyməsini sıxın və onun daha çox izləyiciyə çatması üçün paylaşım düyməsini basın. Eyni zamanda bu qəbul imtihanının suallarını siz əgər hələ də işləməmsinizsə, o zaman onu mənim açıqlama qismində yerləşdirdiyim Telegram kanalından daxil olaraq işləyə bilərsiniz. Daha sonra bu videoya daxil olaraq səhvi düzü yoxlaya bilərsiniz. Neçə düz, neçə səhviniz qaldığınızı şərh bölməsində qeyd edin, birlikdə müzakirə edək. Deməli, birinci sual. Yəni 31-ci sual nə idi? Eradan əvvəl 1-ci əsrin 1-ci yarısında Roma ordusunun yürüşünə məruz qalmış dövlətlərin paytaxtlarını müəyyən edin. Ümumiyyətlə, eradan əvvəl 1-ci əsrdə Roma ordusu Azərbaycanda Albaniyanın Atropatenaya yürüş edib. Bu da Albaniyanın paytaxtı 3-dür, Atropatenanın paytaxtı 2-dir. Ümumiyyətlə, bir şeyi qeyd edeyim. Bax, bu 2 ilə gördüyünüz ərazi. Tarixdə 3 dənə dövlətin paytaxtıdır. Yəni testlərdə, xəritə suallarında 3 dövlətin paytaxtı kimi düşür. Urmiya gölündən sağda, aşağıda. Bura, ya ola bilər ki, eradan əvvəl 8-ci əsr soruşsa, Manna dövlətin paytaxtıdır, İzirtu. Ola bilər, eradan əvvəl 4-cü əsr, 3-cü əsr bu tarixlərə aid soruşsa, Atropatenanın paytaxtıdır, Qazaka. Ola da bilər, bizim İranın orta əsrlər dövrü və yaxud da sonra yeni dövr və s. soruşsa, bu Marağa şəhəri olmuş olur. Burada Marağa şəhəri yerləşir. Demirəm, məhz bu ərazi ola bilər buralarda, yəni hər halda Urmiya gölündən sağda, aşağıda. Sonra 32-ci sual. Bu biraz mübahisəli sualdır. Keçən il olduğu kimi bu ildə mübahisəli sual saldılar. Bunu mən qeyd edeyim əvvəlcədən. Deməli, məsələ nədən gedir? Ümumiyyətlə mən sizə bir şeyi bildirim, onu siz bilin. Onu bilin. Deməli, çox təəssüf ki, biz oxuduğumuz vaxtlardakı kimi dim ekspertləri dimdə yoxdur və olanlar da, yəni onların bilik mən görürəm ki, onlarla bağlı çox ciddi, yəni açıq deyim, ən yaxşı abituriyent onlardan daha çox bilir. Keçən illər mən bunu gördüm. Demə, mən sübut delədim. Sadəcə, açığı mənim öhdəliyim vardı, belə deyək də, mənim yanında hazırlaşanların yanında. Ona görə mən axıra qədər gedə bilmədim. Məhkəmə məsələləri və s. gələk olaydı. Onu mən vaxt baxımından edə bilmədim. Amma bu sual, məhz bu sual, biraz mübahisəli sualdır. Niyə? Nə deyir? Qara Yusuf və Şah İsmailin hakimiyyət dövrüsünün oxşar cəhəti. Şirvanşahları tabi etməsi. Qara Yusuf 1412-ci ildə Kür döyüşündə Şirvanşahları məğlub edib və tabi edib. Düzdür mü? Şah İsmail da düzdür. Şah olmadığı dövrdə Şirvanşahları məğlub etmişdi. Lakin tabi etməsi 7-ci sinif kitabında mənbədə verir ki, Oqtay Əfəndiyevin Səfəvlər dövləti kitabından mənbə verib orada qeyd edir. Zatən ilə o cürdür. Şirvanşah Şeyx Şah 1504-cü ildə gəlir Şah İsmailin yanına, ona tabi olduğunu bildirir və Şirvan əyalətinin idarə olunmasını Şah İsmail ona tapşırır. Bunu veribdir. Səsif etmirəmsə İskəndər bəy Münşünün əsərindən alıntı kimi həm də Oqtay Əfəndiyev öz kitabında qeyd eləmişdir. Oradan veribdir. Maraqlananlar 7-ci sinif kitabında baxa bilər. Deməli, bu A 100% düzdür. Yəni, A, mən burada şəxsən A variantı deyərdim. Lakin bundan başqa, Y variantı da haradasa düz götürülə bilər. Niyə? Çünki Qara Yusuf, Qaraqoyunlu sülaləsinin əsasını, yəni dövlətdə, söhbət dövlət dövründən gedir. Dövlətdə Qaraqoyunlu sülaləsinin əsasını qoyub, Şah İsmailə Səfəvi. Kimsə bu cür də düşünə bilər. Yəni, onun da haradasa haqlılıq payı var. Amma yəni, dərindən düşünəndə sırf sülalənin əsasını, nə Qara Yusuf, nə də Şah İsmail qoymayıb sırf sülalənin əsasını. Aydındır. Ona görə də burada daha uyğun variant A variantıdır. Yəni, belə mübahisəli sualın dim imtihanına düşməyi bilirsiniz, bir abırçılıqdır. Mənə görə belə sual düşməməlidir. Konkret suallar düşməlidir. Bu da test tərtibçilərinin yəqin ki, qeyri-peşəkarlığıdır. Bunu da mən açıq-aşkar deyirəm. 33. Yəni, mən burada A götürdüm. Ola bilər ki, dim Y götürsün. Bunu əvvəlcədən deyirəm. Amma Y götürmüş olsa belə, yəni 2 dənə cavab olmuş olur. Çünki A da var. Hətta yeni mən daha zəif cavab götürürəm. Məncə A ola bilər. A daha uyğundur. 33. Qədim Misir və qədim Roma dövlətlərinə aid oxşar cəhət. Nədir? Makedoniyalı İskəndərin imperiyasının parçalanması nəticəsində yaranmışdılar. Səhvdir. Cavab burada birbaşa deyə heç vaxt itirməyək də. Yəni, yedir. Çünki işğalçı müharibələr aparmışdılar. İşğalçı müharibələr aparmışdılar. Həm Misir, həm qədim Roma.
Sonra 34. sual nə deyir burada? Bu tip testlərdə daha çox bax bir xananı həll eləməklə cavabı tapmaq olur. Birinci Rus-Qacar müharibəsi dövrü neçənci illərdir? 1804-1813. 1813. İndi baxıram. Qarabağ xanlığı ilə Rusiya arasında kürəkçay müqaviləsinin imzalanması neçənci ildir? 1805. Düşdüm bu aralığa. Düşdü. Deməli A olan cavablara baxıram. A olmayanları silirəm. Burada bir dənə A olmayan cavab var. O da Y-dir. Y-ni sildim. Sonra Lənkəran xanlığının ləğv edilməsi. Ləğv. Tabi edilməsi demir ha. Ləğv edilməsi. Bax bu ləğv sözünə diqqətlə baxın. Ləğv edilməsi 1826-dır. Deməli bundan sonradır. Bu düşmədi. Deməli B olanları da çıxdıq. B olanları da çıxanda 3 dənə variantda B var. Avtomatik hansı cavabımız qaldı? D. Aydın deyil, C-yə baxmıram. Cavab D-dir. Sonra 35. Birinci Dünya Müharibəsində İştirak etmiş Azərbaycanın general. Bir xüsusiyyətini verib, iki xüsusiyyətini də biz tapmalıyıq. Nə oxuyuram buradan? Rusiya imperatorunun yavəri olmuşdur. Yavər sözü, baxın, orada olan generalları açar sözlərlə öyrənmək olur. Açar sözlərlə öyrənmək olur. Aydındır. Bir balaca bunun. Ha. Açar sözlər. Deyək ki, məsələn, Səməd Bəy Mehmandarov. Onun açar sözləri nədir? Georgi silahı və Lodz əməliyyatı. Açar sözləri budur. Yəni testdə siz Georgi silahı görsəz, Lotus əməliyyatını görsəz, bilin ki bu kimə aiddir? Səməd Bəy Mehmandarova aiddir. Və yaxud deyək ki, adı nədir onun? Əliağa Şıxlinski. Petroqradın toplarla müdafiəsi və belə deyək də yeni atəş üsulu. Bu deməli kimə aiddir? Əliağa Şıxlinski. Daha sonra adı nə idi? Hüseyin xan Naxçıvanski. Onda nədir? Süvari korpusu, imperatorun yavəri və Visla çayı sahilində Alman qoşunları, Mackenzie'nin qoşunlarını məğlub etməsi. Bax, açar söz. Süvari korpusu, yavər, bir də Mackenzie, Visla. Bu o açar sözlər. Baxıram ki, burada yavər, deməli Hüseyin xan Naxçıvanskidir. Onun da açar sözləri Visla və süvari korpusu. Deməli, 2 ilə 5 olmalıdır. 2 ilə 5. Üzr istəyirəm, 2 ilə 4 deyək. 2 ilə 5 yox. 2 ilə 4 cavab 7. Aha, 36. Şimali və Cənubi Azərbaycan mədəniyyət tarixinə ümumi cəhət. Pullu şəhər məktəblərinin yaradılmağa başlanma. Başlanması deyirsə, yəni Şimali Azərbaycanda 19-cu əsr. İlk teatr 19-cu əsrdir. Şimali Azərbaycanda. Cənubi Azərbaycanda 20-ci əsrdir. Şimali Azərbaycanda 19-cu əsr. Qızların ilk dəfə orta təhsilə cəlb edilməsi, yəni belə deyək də, burada da biraz mübahisə deyə bilərik, amma hər halda belə deyə bilərik ki, Şimali Azərbaycanda 1879-da Nina Qız Gimnaziyası vardı. Demir ki, müsəlman qızların, deyir qızların. Ona görə C-ni də götürmürəm. İlk qiraətxana 19-cu əsrdir, oxşarlıq deyil. Azərbaycan türkçəsində qəzet və jurnallar, bəli, 20-ci əsrin əvvəllərində həm Şimali, həm Cənubi Azərbaycanda qəzet və jurnallar var idi. Türkçə. 37, 19-cu əsrin 60-cı illərinə aid olanlar. Ümumiyyətcə bu illəri 19-cu əsr biraz 19-20-nin əvvəllərinə aid biraz suallar çox saldılar. Baxaq. Gədəbəydə Siemens qardaşları şirkəti 1865, bir də nə idi? Nuxada ən böyük ipək salma fabriki 1861. 1-lə 5-dir cavab. A-dır. 38. Təbriz şəhərinin Səfəvi dövlətinin paytaxt olduğu dövr. Yəni 1501-dən 1555-ə qədər bilirik ki, Amasya sülhündən sonra köçüb Qəzvinə. Osmanlı qoşunlarının Burd qalası yaxınında məğlub edilməsi. Bəli, bu olubdur. Deməli, 3-cü yürüşü zamanı. Süleymanın 3-cü yürüşü zamanı olubdur. Düzdür. Deməli, cavabımız nə olacaq? 1554-dədir o. Bu olacaq A variantı. Heç o birlərə baxıb vaxt itirmirəm. 39. Ana xaqanlığı, ata xaqanlığı. Deməli, nə deyir burada? Üzümçülük və şarabçılığın mövcud olması. A bəndi. Hansına aiddir? Mövcud olması deyir. Ata xaqanlığına aiddir. 2A. Dərhal 2A'lara axtarıram. 2A'nın biri buradadır, biri buradadır. Başqa yerdə 2A yoxdur. Bunlar getdilər. Düzdür, bunlar getdilər. Baxıram. Deməli, metaldan istifadə olunması. Bu oxşar cəhətdir. Deməli, neynirəm? 3B axtarıram. 3B də D-dədir cavab. Yəni, bu cür işləyirik testləri. Bu cür variantlar üzərində işləməklə daha həm vaxtımız az gedir, həm də səhv etmək ehtimalımız da az olur. Aydındır. Səhv etmək ehtimalımız da az olur. Sonra baxıram 40-cı sualda. Xəritədə rəqəmlərlə verilmiş dövlətlərin 17-ci əsr tarixinə aid uyğunluq. 17-ci əsr tarixi deyir. Şimal, İsveçə qarşı Şimal İttifaqın yaradılması nail olmaz. Bu Rusiyadır. 3A. Dərhal yenə də 3A'ları axtarıram.
Ceyni çıxdım, deyini çıxdım. Sonra Səfəvi dövləti ilə əbədi dostluq 1621-də İngiltərə idi. 1B. 1B və salam cavabı tapdım. B bəndi. Gördünüz mü? Bax belə sualları, əksəriyyətlə belə suallar olur. Baxın, fikir verin. Əksəriyyətlə belə suallar olur. Belə suallarda variantlarla işləyərək cavabı tapmaq olur. Yoxlaya da bilərik. 1B İngiltərə ilə səbəblər arasında müqavilə. Düz. D bəndi. Şimali Amerikada ilk koloniya İngiltərə. Düz. 2-yə Y düşüb. Karlovitsa sülhünə görə geniş ərazilər itirib. Bəli, Osmanlı. Üstə də ki, A, Şimal İttifaqı 97-98 bu Şimal İttifaqı. 90, yəni bu illərdə bağlanıb da. Düzdür mü? Daha doğrusu 99-cu ildə. 99-cu ildə Şimal İttifaqı imzalanıbdır. PSD, deməli, Polşa, Saksoniya, bir də Danimarka. Bu dövlətlərlə İsveçə qarşı, Rusiya arasında. 41. Məğlub edilməz armadanın məhv edilməsinin nəticəsi nə oldu? Məhv edilməsinin nəticəsi nə oldu? Dənizlərdə, deməli, üzr istəyirəm, İngiltərənin dəniz qüdrəti artdı. Cavab B-dir. 42. Oxuyuruq. 6-cı əsrin sonlarında hakimiyyət uğrunda mübarizə nəticəsində 1-ci Göytürk dövləti Şərqi Göytürk və Qərbi Göytürk dövlətlərinə parçalandı. Çox keçmədən bu dövlətlər Çindən asılı vəziyyətə düşdülər. Lakin azadlıq sevər türklər asılı vəziyyətdə barışmır, tez-tez üsyanlar edirdilər. Ən məşhur üsyanlardan birinə Kürşad başçılıq edirdi. Mətində bəhs olunan türklərin əsarətdən çıxmaq üçün sonrakı cəhdi nəticələndi. Qutluq xanın başçılığı ilə yeni türk dövlətinin yaranması. Cavab B-dir. Sonra 43. Xocalını işğal etməkdə ermənilərin məqsədləri. Dağlıq Qarabağ regionunun digər şəhərlərlə əlaqəsini Dağlıq Qarabağ regionunun digər şəhərlərini ələ keçirmək üçün strateji üstünlük qazanmaq bəli. Deməli 1. 1 olan cavabları axtarıram. Budur. Sonra 2-yə baxıram. Naxçıvanla Azərbaycan digər ərazilər. Bunun yəni Naxçıvanla əlaqələri heç bir aidiyyatı yoxdur yəni Xocalıya. Xocalı Dağlıq Qarabağın mərkəzində yerləşirdi. Ağdamdan deməli Ağdama yaxın. Əskəran, Ağdam, sonra Əskəran gəlir, sonra Xocalı gəlir. Ondan sonra Xankəndi. Və yaxud da oradan sonra Şuşa. Dağlıq Qarabağda yerləşən əsas silah bazası yox. Dağlıq Qarabağda ümumiyyətlə silah bazası yox idi. Getdi. Silah bazası olub harda? Uzundərədə, bir də Dəllərdə. Yəni onlar da mən deyirəm, biləsiniz. Cavab deməli qaldı C. Bəli, regionda yerləşən mülki hava limanını ələ keçirdik. Bəli, cavab C-dir. 43. Sonra ön Asiyada, Qafqazda və Kiçik Asiyada hələ də müstəqil fəaliyyət göstərən iri feodal malikanələrinə qarşı Ali Manqol xaqanlığı tərəfindən mübarizəyə göndərilmiş Manqol şahzadəsi Azərbaycanı və yaxın şərqin bəzi ərazilərini istila etdi. Bu hansı yürüşdür? Manqolların 3-cü yürüşüdür. 56-58 yürüşü. Nəticəsi nə oldu? 5-ci Manqol ulusu yarandı. Bəli. Bir yerə baxıram, o birləri çıxıram. Abbasilər xilafəti suqut etdi. Düzdür? Bəli. Abbasilər suqut etdi. Deməli, cavabımız C-dir. 45. Soyuq müharibə dövrünə aid olan ifadələri müəyyən edin. Baxın, Marshall planı soyuq müharibə dövründədir. 1. Birlərə baxıram. Bunları çıxdım. Polad paktı 1939-da Almanya ilə İtaliya arasındadır. 2 getdi. 2 olanları da çıxıram. 2 getdi. Düzdür? 2 getdi. Sonra böyük cəmiyyət, bəli, Lyndon Johnson böyük cəmiyyət, 1-3, ya budur, ya budur. Üçüncü yol siyasəti Bill Clinton, bu soyuq müharibə dövrünə aid deyil. Deməli, cavab nədir? Yeni şərq siyasəti, bu Willy Brandt-a aiddir. Cavabımız C-dir. C. Sonra 46, ikinci hökumətin fəaliyyəti dövrü. Üçüncü hökumət, həmçinin dördüncü hökumət. Din üçün təhlükəsi. Baxın, mən izah, yəni tələbələrim də bilir, iki dənə açar söz var. Əsas açar söz, digər hadisələr onlarla bağlıdır, dördüncü hökumətlə bağlı, dördüncü hökumətlə aid. Bir, Denikin təhlükəsidir, bir də İngilislərin Azərbaycanı tərk etməsidir. Yəni, digər bütün hadisələr bu dediyim iki hadisə ilə bağlıdır. Deməli, Denikin təhlükəsi dördüncü hökumətə aiddirsə, biz dörd anı axtarırıq, baxırıq, üzr istəyirəm, üç anı axtarırıq. Baxıram ki, bir dənə üç A harda var, Y variantında var, yoxlaya da bilərik. Deməli, bu gəldi bura. Qarabağ General Qubernatorluğunun yaradılması haqqında qərar. General Qubernatorluqlar, bir də komissiyalar, bunlar 3-cü hökumətin açar sözləridir. Deməli, General Qubernatorluqlar gəldi bura. Bəli, baxın, 2B, 2B. Yəni, düzdür cavab. Sadəcə bir də yoxlayıram. Muğan Sovet Respublikasının ləğvi 4-cü hökumət dövrünə düşür, avqust. Budur. C, parlament yaradılması haqqında qərarın verilməsi, bu da gəldi hara? 2-ci hökumətə, noyabr ayı, Bakı HKZ qüvvələrindən azad edilməsi.
Bir dakika. Bir dakika. Bakının Bakı Xeykasi qüvvələrindən azad edilməsi. Bu da ikinci hökumətə aiddir axı. Bu da ikinci hökumətə aiddir. Bir dəqiqə. Deməli, 1CY olmalıdır. Hə, 1CY. Yox, bir dəqiqə. Onda mən bunu biraz tələsik baxdım. 1CY olmalıdır. 1CY. Aha. Üçüncü hökumət. Deyin ki, təhlükəsi ilə bağlı hərbi vəziyyətin elan edilməsi. Uşaqlar, bu sualda biraz problemi oxşuyor. Baxın. Deməli, ikinci hökumətin fəaliyyət dövrü. İkinci hökumət iyun ayından, iyunun 17-sindən nə vaxta qədər? 7 dekabra qədər fəaliyyət göstərir. Düzdürmü? Buna nələr aiddir? Parlament haqqında qanun aiddir. C, bir də Y. Düzdür? 1CY getdi. Daha sonra nə gəlir? Üçüncü hökumətə aid olanlar. Üçüncü hökumətə aid Qarabağ General Qubernatorunun yaradılmasıdır. Başqa burada bir şey yoxdur. İkinin qabağında olacaq B. 1CY, 2B. Bu sualda səhv var. Konkret səhv var bu sualda. Bakının Bakı Xeykası... Aa, bircə dəqiqə, bircə dəqiqə. Yox, düzdür sual. Üzr istəyirəm. Burada Bakı Xeykası sözün. Hə, bu sentrakasp olmalıdır. Bəli, bəli. Elə cavabımız Y-dir. Düzdür. Cavab Y-dir. Elə biz çıxdaş eləməklə daha düzgün tapmışdıq. Hə, Bakı Xeykası. Biraz buna görə, nəsə, çaşqınlıq oldu, üzrü sayın. Bayaqdan da, belə deyək də, biz testlər, sınaqlar üzərində işləyirik. İndi ola bilər orada nəsə. Yəni, əsas odur ki, baxın, diqqətlə baxın testlərə. Görürsünüzmü? Yəni, tələsi olanda səhv eləmək olur. Amma hər halda çıxdaş eləyəndə, yəni düz olduğu bir daha sübuta yetirildi ki, yəni mən dediyim kimi, vaxt itirməyə dəyməz. Təzədən baxmağa heç dəyməz. Təzədən baxıb görürsünüzmü? Bax, özümüzü çaşdırırıq. Yəni, dediyim kimi, Yenikin təhlükəsi 4-cü hökumətdirsə, 3A-dırsa, baxıram ki, 3A harada var? Burada var. Vəssalam. Cavabı tapdım, heç o birilərə baxıb vaxt itirməyə ehtiyac yoxdur. 47-ci sualda nə deyirdi? 11-ci əsrin 70-ci illəri Böyük Səlcuq dövlətinin 12-ci əsrin 80-ci illəri Eldəniz dövlətinin tarixinə aid ümumi cəhət. Nədir? Hakimiyyətə yeni hökmdarın gəlməsi. 70-ci illərdə Böyük Səlcuq dövlətində Məlik Şah gəlib, 80-ci illərdə kim gəlib? Qızıl Arslan gəlib. Düzdür? Qızıl Arslan gəlib. Deməli, bir düzdür. Bir. Bizansla müharibə, yəni Eldənizlər Bizansla müharibə eləməyib. Deməli, onda iki səhvdir. Bir düzdür, iki səhvdirsə, avtomatik hansı cavab qaldı? A variantı qaldı. Yəni, o birilərə heç baxmamaq olar. İqta torba sahibi hər ikisində olub, Türk mənşəli sualı hər ikisində olub. 48, Azərbaycan SSR-nin 2-ci Dünya Müharibəsi dövrünə aid deyil. Yəni, 1939, çaşdırmayın, 41-45 yox. 1939-1945. Bakı-Batum neft kəməri 30-cu ildədir. Deməli, bu düşmür. Aid deyil soruşur. Cavab adı. Sonra, bir dəqiqə. Burada nə deyir? Hadisə nəticə əlaqələrinin doğru verildiyi bənd. Deməli, burada deməli, nə olacaq? Osmanlıların Kosova döyüşündə qalib gəlməsi, 1-ci Muradın Sultan elan edilməsi. Belə suallarda hamısına baxırıq. Yaxşı mı? Kosova döyüşündə qalib gəlməsi 1-ci Murad yox, 1-ci Bəyazit Sultan elan edilməli idi. O döyüşün nəticəsində də olmadı, yəni döyüşün gedişində oldu. 1-ci Səlimin Məmlüklərlə mübarizədə qalib gəlməsi özünü xəlifə elan etməsi. Bəli, Məkkə Mədinəni ələ keçirir və qalib gəlir. Qəznəvilər dövləti ilə Ərəb xilafətinin tarixinə aid oxşar cəhət. Erkən orta əsrdə yaranmışlar, düz. Deməli, 1-ə baxırıq, 1-3, 1-4, 2-yə baxmırıq, 3-ə baxırıq. Manqollar deyə bir şey yoxdur. Bunların qəznəvlərin dövründə onda 1-4 olacaq. Hər ikisi Hindistana yürüş edib, bəli, düzdür. Sonra 51. Baxaq, hadisə nəticələrinin doğru göstərildiyi cavab. Qorlitsa ərazisində almanlar cəbhəni yardı. Səməd bəy Mehmandarov Rus ordusunu mühasirədən düşməkdən xilas etdi. Yəni, belə bir şey oxumamışıq. Visla çayı sahilində idi o. Antanta ölkələri İtaliyaya bir sıra vədlər verdi 1915-ci ildə və nəticədə İtaliya üzv olduğu bloku tərk etdi. 2 düzdür. Cavab axtarıram. 2-lər. 2, 3, 2, 5. Bax, bu ikisindən birinə baxıram. 3-ə baxıram. Çanakkala döyüşü baş verdi. Fransa İngiltərə qoşunları Bosfor Dardanel boğazlarını işğal etdi. Bu səhvdir. Deməli, avtomatik qaldı Y variantı. Marna döyüşündən sonra almanlar mövqe müharibəsi varmağa məcbur olurlar. Bəli, cavab Y-dir. Sonra 52. Məzdəkə hərəkatına aid olanları müəyyən edin. Mərkəzi hökumətə qarşı olub. Bəli. Və 1-ci Qubadın dövründə nədir? Geniş vüsət almışdır. 1 ilə 3. Cavab C-dir. 53. Xronoloji ardıcıllıq. Deməli, Ədirnə şəhərinin Osmanlı dövlətinin paytaxtına çevrilməsi.
Neçənci ildədir? 1362. Aqra şəhərinin Moğol dövlətinin paytaxtdan çevrilməsi. Aqra elə 1526'dan paytaxt olub. Pekin şəhərinin Böyük Moğol dövlətinin paytaxtına çevrilməsi 1264. Kubilay xan. Həmədan şəhərinin Eldənizlər dövlətinin paytaxtına çevrilməsi. Deməli Həmədan 1175-ci ildən sonra paytaxt olub. Necə olacaq? 4 3 1 2. 4 3 1 2 cavab budur. Daha sonra 44 günlük müharibə ilə bağlı sual düşüb. Türkiyə Respublikasının güclü dəstək aldı, bəli. Qoşulma mərəkatının prinsipal mövqeyi ilə döyüşdə dayandı, xeyr. Qoşulma mərəkatı bizə qarşı sanksiyaların qarşı kömək elədi, yəni başqa bir kömək olmadı. Düşmənin dinc əhalisinə insanpərvər münasibət bu düz, bəli. Yalnız sözü olan sözlər ehtiyatlı olduq. Yalnız yerli müdafiə sənayesi məhsullarına, xeyr təbii ki, İsraildən, Türkiyədən alınan silahlardan istifadə olunurdu. Etnik, sosial və dini baxımdan bütövlüyü nümayiş etdirildi, bəli. 1-3-5 55 17-ci əsrin ikinci yarısı Səfəvi dövlətinin idarəçilik sistemi üçün xarakterikdir. 17-ci əsrin ikinci yarısı. Xanın qeyri-məhdud hakimiyyəti, qeyri-məhdud hakimiyyəti yox idi. Bir dənə şahda qeyri-məhdud vardı. Mahalların naiblər tərəfindən idarə edilməyə başlanması deyir. Başlanması ikinci yarısından olmuyor. Yəni deyil, səhvdir bu. İdarəçilikdə irsilik prinsipinin mövcud olması. İrsilik prinsipi olub. Vəzirlərin mərkəzi hakimiyyət tərəfindən təyin edilməsi bu da olub. Yerli əyanların, feodalların ikinci qrupuna daxil edilməsi xeyir. İkinci qrup şiə ruhaniləri idi. Yerli əyanlar üçüncü idi. Deməli, cavab burada 3 ilə 4-dür. Aydındır. Aha. Sonra 56. Xəritədə ərazi iştiriklənmiş dövlətin 2. Dünya müharibəsi dövrünə aid xüsusiyyətləri müəyyən edin. Deməli, iştiriklənmiş ərazi İngiltərədə. İngiltərədəsə biz baxırıq. 2. Dünya müharibəsi illərinə aid olmalıdır. Ondan o tərəfə keçməməlidir. İrana qoşun yeritməsi, bəli. İran bilir ki, ABŞ, İngiltərə bir də SSRİ qoşunları tərəfindən işğal olunub. Şimali Qafqazın işğal edilməsi səhvdir. Qafqazda hərbi qüvvə yerləşdirilməsi haqqında plan. Bəli. İngilis və deməli İngilislərin və Amerikanın Edilveys planı var da müttəfiqlərin. Pişəvəri başçılıq etdiyi milli hökumətə qarşı şah hökumətinə kömək etməsi. Bu düzdür, amma bu 2-ci dünya müharibəsi illərində olmayıb. Ona görə səhvdir. Münhen konfransı da əvvəldir. Deməli cavab 1 ilə 3-dür. 57-yə baxıram. Rəvvadi Vəhsudan Əbu Tahir, Əbülüsfar, Şavur. Şirvanşahlar dövlətinin paytaxtının Şamaxıya köçürülməsi. Bu kimə aiddir? Əbu Tahirə aiddir. Çoxlu Oğuz ailəsinin Azərbaycanın cənubunda məskunlaşması. Oğuz ailələri cənubda məskunlaşıb kimin dövründə? Rəvvadilərin dövründə. Alanların yürüşündən müdafiə olunmaq məqsədi ilə tədbirlərin görülməsi. Alanların yürüşündən müdafiə olunmaq məqsədi ilə tədbirlərin görülməsi. Bu hansıdır? Alanların yürüşündən. Bu təbii ki, Əbdəsvar Şavurd da 1662-ci ildə yürüşə məruz qalır. 63-cü ildə də deməli nəyini yer? Divarlar tikir də. Gəncə ətrafında divarlar tikir. Budur. Şah tutulu qəbul edir, yeni dövləti yaratması heç biri. Gəncənin Şəddad dövlətinin paytaxtına çevrilməsi bu da ləşkəri. Səhv getdi. Gəldi indi növbəti və sonuncu suallar yəni. Situasiya testləri. İri dövlətlər beynəlxalq münasibətləri tənzimləsələr də hələ də nüfuz dairələri uğrunda mübarizə gedirdi. ABŞ bu sahədə xüsusi fəallıq göstərirdi. Bu da səbəbsiz deyildi. Çünki ABŞ dünya müharibəsindən qüdrətli bir dövlət kimi çıxmışdı. Vaşinqtonda bu məsələləri həll etmək üçün keçirilən konfransda 14 dövlət iştirak edirdi. Konfransda müzakirə edilən Çində siyasət, dəniz silahlarının məhdudlaşdırılması, sularda nüfuz dairələrinin müəyyən edilməsi və digər məsələlər üzrə sazişlər, bəyanatlar, qətnamələr qəbul olundu. Haqqında bəhs edilən konfransda Çinlə bağlı edilən iqtisadi mahiyyətli qərar, Çinə qarşı açıq qapılar siyasəti, yəni bütün Çindəki nüfuz dairələri ABŞ malları üçün açıq olmalıydı, bununla bağlıydı. Açıq qapılar siyasəti, ABŞ-ın açıq qapılar siyasəti Çindən bağlı tətbiq olundu. Yeri gəlmişəm bu, diriyyəş müharibələrinlə də oxşarıq düşə bilər ki, diriyyəş müharibələrinə sonra da yəni belə bir hal yaranmışdı, Çindən bağlı açıq qapılar siyasəti. 59. Haqqında bəhs edilən konfransın keçirilməsinin mənbədə verilməyən iki məqsədini yazın. İki məqsədi. Nə olacaq? Deməli, Sakit Okyan hövzəsində beynəlxalq münasibətləri tənzimləmək, düzdürmü? Bir də Yaponiyanın Sakit Okyandakı ağalığına mani olmaq. Bu ola bilər. Və yaxud da yaza bilər ki, ABŞ, elə əsas bunlar da bu ikisidir. Yəni,
Sakit Okean hövzəsində beynəlxalq münasibətləri tənzimləmək, nizamlamaq, bir də Yaponiyanın fəallığının qarşısını almaq. Bilirsiniz ki, o dövrdə Yaponiya qüdrətli dövlətə çevrilmişdi. Sakit Okean hövzəsində çox böyük, xüsusən də Birinci Dünya müharibəsindən sonra çox böyük üstünlüyü əldə eləmişdi. Onun qarşısını almaq üçün Vaşinqton konfransı keçirildi. Haqqında bəhs edilən konfransda dəniz silahlarının məhdudlaşdırılması haqqında imzalanan müqavilənin iki nəticəsi. İki nəticə deyirsə, o zaman biz qeyd edə bilərik ki, bir, İngiltərənin dəniz üstünlüyü, İngiltərənin dəniz üstünlüyü ABŞ-la bölüşdürüldü. İkincisi, Yaponiyanın fəaliyyəti məhdudlaşdırıldı. Yaponiyanın dəniz gücünə zərbə endirildi. Bunu qeyd edə bilərik. Və yaxud da ABŞ dünyanın güclü dövlətinə çevrildi, güclü dəniz dövlətinə çevrildi. Bunu da qeyd edə bilərik. Aydındır. Vəssalam. Bu qədər. Hər birinizə uğurlar arzulayıram. Sonda yenə də belə videoların davamını istəyirsinizsə, kanala abunə olun, like düyməsini sıxmağı və videonu paylaşmağı unutmayın. Gələcək görüşlərə qədər. Sağ olun. Sabah da imtahan verəcək bütün abituriyentlərə və ümumiyyətlə bu videonu izləyən, mən bilirəm ki, mənim videolarımı hər il imtahan qabağı abituriyentlər izləyirlər. Ona görə də sabahlar, ona görə deyirəm sabahlarım, yəni imtahan verəcək bütün abituriyentlərə uğurlar arzulayıram. İstəyir bu il, istəyir növbəti illərdə. Sağ olun, görüşənə qədər.